Hazreti Süleyman peygamber görür bir qarışqa öz yuvasına bir buğda dənəsi. Ağır və böyük bir, özündən böyük, ağır biri güclə dartmaqdadır. Allah bütün heyvanatın, məxluqatın danışma dilini Hazreti Süleymana bəxş etmişdir. Və ateyna Süleymana əl-mülkə vəl-hikmətə. Biz həm mülk vermişdik, həm hikmət vermişdik. Qur'an-ı Kerimdə ayəsi var. Hazreti Süleyman peyğəmbər Hudhud ilə Şənapipi ilə danışığı Qur'an-ı Kerimdə var. Qarışqa Nəmi surəsində danışılıb. Bunlar məlumdur. Soruşur ki, bu bir buğda dənəsi sənə nə qədər bəs eləyir? Yəni sənin yeməyin üçün, azığın üçün nə qədər bəs eləyir? Buyurur ki, ya Musa, əgər mən yuvama 3 buğda dənəsi aparsam, buğda dənəsi aparsam, mənim bir illi yazılqəmdir. Bir il mənə bəs eləyir. Yəni, 3 buğda dənəsi mənə bir il bəsdir. Həzrət Süleyman Peyğəmbər bir yer düzəldir bağlı şəraitdə. Havası, suyu və 3 buğdanı qoyur, ağzın bağlayır, qalır orada. Bir il keçəndən sonra həmin o qabımı bağlı bir yeri açır. Açıb görür, qarışqa bir buğda bir də tən yarısın yiyib. Yəni, axı nəticə itibarilə ilə üçün yeməliydi. Baxır görür ki, birin bir də yarısın yiyib. Həzrət Süleyman Peyğəmbər deyir, axı bəs sən demişdin, bir ilə mənə 3 buğda bəs eləyir. Bəs sən bir yarım yemisən, birinin də yarısın. Buyurur ki, ya Süleyman, mən üçünü yuvama aparanda rahatlıqla yeyirdim ki, Allah o üçünü də mənə qismət eləyəcək. Allahın yadından çıxmaram. Amma indi ki, sən məni bura qoymuşsan, mən ehtiyatla davrandım ki, bəlkə yadından çıxar. Mən də düşünərəm bir ilə Süleyman gəlib mənim açacaq, verəcək. Mən ona görə ehtiyatla, qənaətlə yedim ki, yadından çıxsa, mən burada acından ölməyim.